Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyi, Azərbaycan Milli Elmlər Akademiyası və İslam Əməkdaşlıq Təşkilatının İslam Tarixi, İncəsənəti və Mədəniyyəti üzrə Araşdırmalar Mərkəzinin birgə təşkilatçılığı ilə Qarabağ tarixi və mədəni irsi mövzusunda elmi konferans keçirilib. Konferansda ilk olarak çıxış edən Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev Qarabağın tarixən Azərbaycan ərazisi olmasını sübut edən bir sıra tarixi faktları iştirakçıların diqqətinə çatdırıb. Bugünkü mövzu Qarabağ tarix və tarixi irs mövzusudur. Biz düşünürük ki, bu çoxdandan labud olan bir tədbirdir və artıq beynəlxalq ictimai tərəfindən bu mövzuya müraciət olması ondan xəbər verir ki, tək bizi bu məsələ narahat eləmir. Eyni zamanda dövlət, İslam dövlətlərinin də tədqiqatçılarını, İslam dünyanın alimlərini də narahat edən bir mövzudur. İslam Əməkdaşlıq Təşkilatının İslam Tarixi, İncəsənəti və Mədəniyyəti üzrə Araşdırmalar Mərkəzinin baş katibi Halit Erən Qarabağ tarixi və mədəni irsi mövzusunda elmi konferansa katıldığı üçün məmnunluq hissi keçirdiyini söyləyib. Qarabağ bizim kanayan yaramız. Biz Azərbaycanın, Türkiye'nin, Türk dünyasında bilinen bir konu. Ancak İslam dünyasında ve bizim uzağımızdaki dünyalarda pek tanınmayan bir konu olduğu için biz İrsika olarak bunu programımıza aldık. Bir yıldan beri üzerinde çalışıyoruz. Bundan sonra İrsika'nın daimi olarak programında ve gündeminde olacak ve bu vesileyle bu konuyu, Karabağ'ın tarihini, medeniyetini, kültürünü dünyaya, İslam dünyasına başta olmak üzere ve bütün dünyaya tanıtmak için bundan sonra dizi çalışmalar, konferanslar ve araştırmalar başlatmış oluyoruz. Daha sonra tədbir çıxışçılarla devam edib. Qeyd edək ki, konferans çərçivəsində tarixdə Qarabağ, Qarabağın memarlıq irsi, Qarabağ Ermənistanın hərbi işğalı altında qiymətləndirmə və nəticələr və Qarabağ incəsənəti və mədəniyyəti irsinin Azərbaycan indikliyi mövzusunda sesiyalar keçiriləcək. Ceyran Əskərqızı, Cəlil Rəcəbli, Səstəvə.